İkinci Qarabağ müharibəsindən işğal altında olan ərazilərin böyük qisminin geri alınmasından sonra Ermənistanla Azərbaycan arasındakı əlaqələr müzakirələrə səbəb oldu. Kimi Qafqaz xalqlarının sülh içində yaşamasının, kimi isə Azərbaycanın tarixi torpaqlarının da geri alınmasının tərəfdarı idi. Kanal 13 olaraq Bakı şəhər əhalisi arasında belə bir sorğu keçirdik. Bəs siz necə? Hal-hazırki vəziyyətdə Ermənistan və Azərbaycan arasındakı sərhədlər açılarsa Ermənistana gedərsinizmi? Xeyr, razı olmaram mən gedib gəlməyə, çünki şəhidlərimiz var nə qədər, onların qanı tökülüb. Xeyr, mən razı deyiləm. Ermənistanla sərhədlər açılsa, Ermənistana getmək istəyərsən? Biz də tarixi yurdumuza hər halda getmək istəyirik, gəzməyə. Mən çünki o zonadan deyiləm, fərqi yoxdur, bizim üçün Azərbaycandır. O qərbi Azərbaycandır, biz yaşadığımız şəhərdə getmək istəyirik. Göyçə gölünü, İrəvan şəhərini, Basar keçəri, bütün Qərbi Azərbaycanı da maski Zəngəzur ərazisini gedib görmək, gəzmək istəyənlər. Allah qoysa da ona qarayacaq. Nə qədər ki Türk arxamızdadır, biz özümüz də Türk dünyası. Nə qədər ki Türk dünyası arxamızdadır, biz oranı da alacaq Allah qoysa və o ərazidə bizə qoşulacaq Allahın köməyi ilə. Xeyr. Səbəb? Şehitler olduğuna göre gitmezdim. Gidip gelirim, niye gitmiyorum ki? Emniyetim korunsa, tehlikesizliğim temin olsa gidip gelirim. Gitmeyin de ben çok isterdim hatta. Çünkü ben oralardan gelmiş adamım. Oralar benim doğma vətənimdir. Yani ona göre ora beni hemşe de cəlb edib, bugün de cəlb edib. Allah ömür verse, açılmağını görsün, mütləq gedəcəm. Ermənistanla sərhədlər açılsa, Ermənistana gedərsinizmi? Yox. Səbəb? Səbəb oldu ki, bir yol qaçmışam, ikinci dəfə qaçıram. Başıma bir yol hadisə gəlir, ikinci dəfə gəlməyini istəmirəm axı. O ilanla ki yoldaşlıq eləyirlər, ya canavarla, vəşi heyvanlarla. Onlar da vəşi kimi bir insandır. İnsan da demək olmaz, o rus deyir ona. Deyir, bunlara millət demək olmaz. Bunlar vəşi kimi şeydir, həqiqi mənada. Heç vaxt, heç vaxt. Səbəb? Biz ermənilər, ümumiyyətlə, bir yerdə yaşamaq millət deyirlər. Biz onlarla heç vaxt yaşayamayız. İndi öz aramızdır. Başıda 30 neçə min erməni var, yaşamırıq. Bəs onlar, Ermənistanda var erməni, Azərbaycanda? Yox. Yoxdur, biz onlarla deməli, heç vaxt yaşayamayız. Onlar yaşamalı millət deyirlər. Nə qədər ki onlar, Qafqazda var. Bax elə günümüz, güzaramız, bax belə keçirək. Sabah bizim düşmandır da, o bizim 4000-ə yaxın əsgərimizi öldürdülər onlar. Onların bizimlə gediş yarışımız ola bilər. Yəni, heç bir, yəni o vətəni dilimə gətirmək istəmərəm. 3000 şəhidimiz var, 3000 igidimiz var, düşmənin qapısını açmağa mən yaxşı baxmıram. Mən özüm bir qazıyam, heç vaxt mən barışmıram. Ermənistan da, Yerevan da, Azərbaycan da, inşallah biz ona qayıdacağıq, Qərbi Azərbaycan. Ermənistan yox, Qərbi Azərbaycan. Mən ömrü boyu erməni barışmaram, barışa bilmərəm. Çünki mən şəhidlər vermişəm, mən əsgərimi itirmişəm, mən çavuşumu itirmişəm, mən Azərbaycan xalqının üzü doğrularım. Əlbəttə gedərik, çünki İrəvan da bizim torpağımızda, Azərbaycan torpağıdır, öz torpaqlarımıza sahib çıxmalıyıq, gitmək lazımdır.